2021 iyul ayı, Qarabağ Portuqaliyanın 2-ci liqasından heç kimə tanış olmayan Braziliyalı bir futbolçu transfer edir. Amma kim bilərdi ki, bu futbolçu Qarabağda elə bir performans göstərəcək ki, sonra rekord məbləğə satılacaq. Kadi Borges 2 may 1996-cı ildə Braziliyadan adan olub. Atası Braziliyalı, anası isə Polşalıdır. Futbolçu karyerasına 2016-cı ildə Braziliyanın Cortiba klubunda başlayır. Kadi Cortibanın heyətində ilk ilində 3 dəfə meydana çıxır. 2017-ci ildə futbolçu qısa müddətlik Braziliyanın başqa bir klubu olan Londrina klubunu icarəyə verilir. Kadi Cortibanın heyətində ümumilikdə 31 oyunda meydana çıxıb 4 dəfə fərqlənir. 2019-cu ildə Kadi'nin Avropa macerası başlayır və futbolçu 2019-2020 mövsümün əvvəlində Portuqaliyanın Estoril klubuna keçir. Estorildə qısa müddətdə 6 oyuna çıxıb 1 gol vuran futbolçu digər bir Portuqaliya klubu olan Vilafranca klubuna keçir. Burada ilk mövsümdə cəmi 4 oyuna çıxaraq 2019-2020 mövsümünü orada bitirir. Kadi'nin Vilafranca'nın heyətində keçirdiyi 2-ci mövsümdə 29 oyunda meydana çıxır və 5 gol vurur. 11 iyun 2021-ci ildə Ağdamın Qarabağ klubu Kadi Luri Borges Malinovskini transfer etdiyini elan edir. Kadi Qarabağın heyətində ilk rəsmi oyuna 22 il 2021-ci il tarixində UEFA Konferans Liqasının 2-ci təsnifat mərhələsinin ilk oyunu çərçivəsində keçirilən Qarabağ Aşdod oyununda çıxır. O, bu oyunda cəmi 12 dəqiqə meydanda olur. Kadinin azarkeşlərin ürəyinə yol tapması elə də çox çəkmir. UEFA Konferans Liqasının 3-cü təsnifat mərhələsində Ail ilə keçirilən oyunu 87-ci dəqiqəsində futbolçu baxımlı kola imza atır. Gəldiyi ilk sezonda Azərbaycan Premier Liqasında 12 qolla bombardir olan Kadi, Qarabağla həm Azərbaycan çempionu olur, həm də kubokun qalibi olur. Avrokuboklara gəlincə isə Omonia ilə səfərdə dubl edən futbolçu bir Azərbaycan klubunun Avrokuboklarda ilk dəfə qrup səddini aşmasında böyük rol oynayır. Kadi Avropa macerasında 6 qol 3 asistlə yadda qalır. Ümumilikdə həmin sezon Kadi 40 oyunda 20 qol 12 asistlə möhtəşəm bir performans göstərir. Növbəti mövsüm 8-ci turda Neftçi ilə maçda fərqlənən Kadinin performansında bir müddət durğunluq yaranır. Elə bu aralarda transfer sözü söhbətləri yayılmağa başlayır. Bəzi mənbələr artıq Kadinin Krasnodar ilə gizli danışıqları başladığını yazır. Məşqlərdə həvəssiz olması performansındakı enerji də məhz bununla əlaqələndirilirdi. 16-cı turda Neftçi ilə maçda Kadi sakitliyini pozur və 2 qolla yadda qalır. Xüsusilə 2-ci qol sanki elə bir vida qolu idi. UEFA Konferans Liqasının play-offunda keçiriləcək Gentlə maçda azarkeşlərin Kadiya ümidləri böyük idi. Belə bir məqamda heç kim inanmaq istəməsə də Kadinin transfer xəbərləri yenidən yayıldı. Transferdə ödənilən böyük məbləğ həlledici rol oynadı. Qarabağdakı möhtəşəm oyunu ilə göz önündə olan Borges üçün Krasnodar 4,8 milyon avro pul ödədi. Kadi bununla da Azərbaycanda ən bahalı transfer kimi də tarixə düşdü. Qısacası, Azərbaycanda qaldığı az müddətdə sözün əsl mənasında tarix yazdı. Kadinin Qarabağ üçün darıxdığını gizlətmədiyi kimi, Qarabağ azarkeşləri də yəqin ki, onun üçün darıxır. Bu yarım qalmış hekayə nə vaxtsa davam edəcəkmi, onu isə bizə zaman göstərəcək.